deyirlər ki, müəllimə, necə gəldin o yolları, göstərirəm. Ay aidiyyatı qurumlar, bax belə gəlirəm. Arada bir çuxur azada da düşürəm, bitər özümü ələ alıram. Kanalımıza Mingəçevir şəhər sakini Afayət Səfərova və bir qrup sakin müraciət edərək bildirir ki, onların yaşadıqları küçənin vəziyyəti bərbaddır. Xüsusən də qış aylarında küçə sözün əsl mənasında keçilməz olur. Sakinlər bildirir ki, məhz buna görə şagirdlər məktəbə gedə bilmir, avtomobillər isə tez sıradan çıxır. Onlar aidiyyatı qurumlara müraciət etsələr də nəticəsi olmayıb. Deyirlər, yol mədəniyyətdir, çünki məhz bu yollar bizi işıqlı sabaha aparacaq. Gəlin mədəniyyətimizə sahib çıxaq. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçilərin öz dilindən eşidək. Ay aidiyyatı qurumlar, bax belə gəlirəm. Arada bir çuxur azada da düşürəm, bitər özümü ələ alıram. Deməli, bu mənim qonşularım, hamısı yoldan şikayətçidirlər. Çox çətin vəziyyətdir, palçıqda gedə bilmirik, uşaqlar gedə bilmir. Çox pis, dedim ki, göz qabağında. İstəyim odur ki, yollar hazır olsun, düzəlsə yaxşı olar. Ayaqqabımız batıqa batır hər dəfə, dağılır gedir. Maşınlarla gedib gələ bilmirik. Uşaqlarımız məktəbə gedib gələ bilmirlər ondan sonra, ayağımız batır, heç bir maşın gəlib. Buradan uşaqları yığın, məktəbə aparın. Hansı ki şəhərin ən mərkəz yeridir bura? Şəhərin bəli, ən mərkəz yeridir. Uşaqlarımız məktəbə getmir. Ayaqları palçıq gedib gələk, haradasa su tapıb ayaqların yuaları eləyələr. Yol belə çox acınacaqlı vəziyyətdədir. Nə kanalizasiyalar çəkilməyib, kanalizasiyalar birləşdirilməyib. Sonra yol bərbat gündədir, maşınlarımız iki gündən bir təmirə gedir. O hamısı bizim cibimizdən gedir. Balalarımız gedib gələ bilmir. Bərbat gündədir, xahiş edirik bu yolu bir əncam çəksinlər. Deyəndə də deyirlər ki, birinci kanalizasiya düzəlməli, sonra yol düzəlməlidir. Razıyıq, ona da razıyıq. Kanalizasiya düzəlsin, sonra yol düzəlsin. Bəli, heç nə kanalizasiya çəkilmir, nə yol düzəlmir, yol da bərbat gündədir. Siz nə deyək? Göz qabağındalım, üstümüz başımızdır. Getmək olmur, gəlmək olmur. Üstü başımızda palça görünmə çıxır hamısı. Nə demək lazımdır ki, hər bir şey göz qabağındadır. Hər yer palçıq, su, evdən çölə çıxmaq mümkün deyil. Bir tərəfə çıxmaq vabşi mümkün deyil. Mağazaya da keçə bilmirik, bazara gedə bilmirik, uşağımızı məktəbə yola sala bilmirik. Belə acınacaqlı vəziyyət olar, ilin günü bu vaxtı neçənci əsirdir? 21-ci əsirdir. Dağbaşı zədə yox ki? Kanalizasiya 4 ilim ondan qabaq söz verilib, birləşdirilməyə hələ heç nə yoxdur. Yolumuz da daha da onunla bir ərbət vəziyyətdə olur. Özlərinin mənə qeyni düşünürlər həmişə. Heç bir cəmahat içində heç bir tədbir çəkmir, güllərə baxdır. Bura uşaq düşsə sağ salamat çıxmaz, yarım metrə dərniyi baxdır. Bir işi var, biz də yolun təmir olmanı istəyirik, rahatçılıq istəyirik. Yəqin ki, aidiyyatı qurumlar buna baxıb susmazlar, bir tədbir görərlər. Evet.